Həzm sisteminin çox ciddi problemləri mövzuya Nərgiz Tibb Mərkəzinin rəhbəri, tibb elmləri doktoru, fitoterapevt Məlahət Qəhrəmanova aydınlıq gətirəcək. Qaraciyənin ödün funksiyası pozulduqda həzm sistemi orqanlarında narahatçılıqlar yaranır ki Bunlardan ilkin əlamətlər olaraq qəbizlik, köpün olması, ürəkbulanma, mədə-bağırsaq sancıları, ağrılarının olması, həddindən artıq insanlarda aqressiyanın olması, baş ağrılarının olması, təzyiqin yüksəlməsi. Bu kimi əlamətlər olduqda ə, təbii ki, mədə-bağırsaq həzm sistemi orqanlarının narahatçılığına xəbər verir. Bu haqqda ətraflı məlumat almaq üçün Yaşamaq gözəldir-i izləməyi unutmayın. Praktisiyanlarla Sağlamlığa qovuşun. Sabahınız xeyirli olsun, əziz dəyərli tamaşaçılarımız. Gözəl əhval-ruhiyyə ilə qarşınızdayıq. Studiyamızın çox dəyərli doktoru burdadır, yanımızda əyləşib. Gəlin ilk olaraq onu tanıyaq. Nərgiz Tib mərkəzinin baş həkimi, tibb elmləri doktoru Məlahət Qəhrəmanova 20 dekabr 2022-ci ildə İngiltərədə Oxford Universitetinin liderlər sammitində ixtiralarına görə Oxford Birliyinin fəxri professoru diplomu və qızıl medalı ilə təltif olunub. 6 mart 2023-cü ildə Prezident İlham Əliyev tərəfindən Tərəqqi medalına layiq görülüb. Azərbaycan fitoterapevtlər ictimai birliyinin sədri olan Məlahət Qəhrəmanova 4 kitabın müəllifidir. 23 patentə sahibdir. Öt xəstəlikləri, parazitar, dəri və böyrək xəstəlikləri, saç tökülməsi probleminin müalicəsi ilə məşğuldur. Belə izləyicilər, qonağımız Nərgiz Tip Mərkəzinin rəhbəri, baş həkimi, tibb elmləri doktoru Məlahət Qəhrəmanovadır. Xoş gəldi. Necəsiz? Sabahınız xeyir olsun. Çox gözəl. Təşəkkür Həmşə edirəm. Hemşire gezər olası. E, xoş gəldi. Belə bugünkü mövzumuz həzm sistemi, mədə, bağırsaq, öt kisəsi və qaraciyə. E, Gəl ilk olaraq başlayaq qaraciyədən. Qaraciyərin əsas funksiyası nədən ibarətdir? bəli ki, qaraciyər ötüşəsi, bunlar bir-birindən ayrılmaz orqanlardır. Ümumiyyətlə həzm sistemi orqanları bir-biri ilə çox sıx əlaqəlidir. Qaraciyərin funksiyası orqanizm üçün ən mühüm, deyərdim ki, orqanlardan biridir ki, bu daxili mühitin sabit saxlanmasında çox önəmli yeri var. Əvvəllər 500-ə yaxın funksiyası olduğu söylənilirdi, amma son illərdə Ümumdünya Səhiyyə Təşkilatının statistikasına görə 1800-ə qədər qaraciyərin funksiyası var ki, demək olar ki, orqanizmin bütün bölgələrini deyərdim ki, Hı -hı. idarə orqanlarını edir. Qaraciyərin funksiyası orqanizmə düşən zərərli maddələrin zərarsızlaşmasında birbaşa rol oynayır və həmçinin də bizim vitamin depomuzu sağlamlaşdırır və saxlayır. Ümumiyyətlə qaraciyərin funksiyası dedikdə hormonlardan və qaraciyərin təmizlənmesində ürək başlıca rolu olduğu üçün qaraciyərin qorunması orqanizmidə çox əhəmilidir. Ümiyyətlə son illərdə qaraciyər xəstəlikləri daha çox yayğındır. Bu da təbii ki, bir çox amillər var ki, qaraciyərin funksiyasını pozur. Burada əsasən də, məsələn, həmişə deyilir ki, qaraciyər xəstəlikləri adətən kişilərdə daha çox rast gəlinir, qadınlarda isə ötküsəsinin funksiyasının pozulması. Ümiyyətlə mədə bağırsaq həzm sistemində <coughs> qaraciyərin birbaşa rolu var. İllərlə məsələn biz bunları danışırıq, deyirik qaraciyərin funksiyasından Hı -hı. əsas dörd amil dediyimiz nədir? 1-ci qidaratsionudur, kobud qida, düzgün qidalanmama, bunların hamısı təbii ki, qaraciyərə öz təsirini göstərir. Medikamentoz müalicələr, medikamentoz müalicə ətindən artıq çox dərman preparatları ilə istifadə, i̇stifadə etdikdə toksik təsir olaraq qaraciyər yüklənir. Bununla yanaşı parazit xəstəlikləri, viruslardır, bakteriyalardır ki, bunlar da demək olar ki qaraciyəri yükləyir və qaraciyərin funksiyasını pozur. Mədə-bağırsaq həzm sistemi orqanlarında da təbii ki qaraciyərin çox böyük rolu var. Bu da alkoollu içkilərdə, kimyasal, ev Be hətta ev məişət əşyalarında istətdiyimiz Bu cu vasitələrdir, toksik təsiri olan Aha, kimyasal fətda. maddələrdir ki, qaraciyəri yüklür. Mm -hmm. Ümumiyyətlə qaraciyərin funksiyası orqanizm üçün nə qədər əhəmiylidirsə, öt kisəsinin funksiyası da o qədər əhəmiylidir. Çünki qaraciyərdən ötürülən ödün məhsulu, məhz qaraciyərdən gələn sarı qızılı rəngdə olan öd məhtəviyyatıdır ki, bu da öt kisəsinin funksiyası pozulduqda ötdə qalır, çöküntü və qatlaşma yaradır. Ümumiyyətlə ə, ultrasəs müayinəsi zamanı ən çox rast gəldiyimiz qaracərdə PNF filtrasiyası var, qaracərin funksiyasında dəyişiklik var, PD strafiyası var. Bundan başqa qaracərdə böyümə və kalsinatlar. <coughs> Bunlar təbii ki, qaracərin funksiyasını pozur. Burada ə, ultrasəs müayinəsi zamanı insanlar bununla çox rastlaşdığı üçün çox vaxt bunu Normal hal kimi qəbul elirlər ki, hər kəsdə var, məndə də var və xroniki hepatitlər. Xroniki hepatitlər özü də, məsələn, çox vaxt soruşanda ki, hepatit virusu keçirmisiniz? Deyirlər, uşaqlıqda sarılıq keçirmişəm. Uşaqlıqda keçirdiyimiz o sarılıq özü də xroniki hepatitlərin bir növüdür ki, bu da uzun müddət. Orqanizm müalicədən kənar qaldıqda, həmin o PM infiltratsiyasıdır, dediyimiz kimi kalsinatlarını müalicə almadıqda əmələ gətirir. Və qida rasionunun normal olmaması bu xəstəliyin, demək olar ki, kəskinləşməsinə gətirib çıxarır ki, sonunda da bilirik ki, bəzi qaraciyər xəstəlikləri özü, qaraciyər çatışmazlığı və sirozə qədər gətirib çıxara bilər. Ümiyyətlə qaraciyərin funksiyasının bərpası üçün bu günlərdə də səhiyyə təşkilatında da, Ümumdünya Səhiyyə Təşkilatında da dərvanların yetərli olmadığı söylənilir. Ona görə ki, qaraciyərin funksiyası üçün olan dərmanlar bu gün yetərli deyil və istənilən kimyasal dərmanlar, medikamentoz müalicələr təbii ki, qaraciyəri yükləyir, o toksik təsiri var və istənilən dərman preparatının deyerdim ki, 90%-nda içilən dərmanların birbaşa qaraciyərə təsiri var. Ona görə də qaraciyərin funksiyasını normallaşdırmaq üçün daha çox təbii vasitələrdən istifadə olunmağı tövsiyə olunur. Ondan yanaşı keçəy ötküsəsinin funksiyasına, ötküsəsinin funksiyasında həzmdə iştirak edən öttür şusu normal ifraz olunmadığıqda təbii ki, həzm sistemində müəyyən fəsatlar yaranır ki, bu da qaracəyərin ödün funksiyasında başlıca rol oynayır və həzm sistemi orqanlarında Qəbizlikdə qəbizliyin yaranmasında və ya ishalın qəbizliklə əvəz olunmasında bəzən görürsüz ki, belə insanlarda toksik allergik reaksiyaların olmasında ötkəsinin funksiyası orqanizm üçün çox əhəmilidir. Əgər ötkəsinin funksiyası pozulursa, qatlaşmış kisədə öt yaranırsa, bəzən həkimlər xilt yazır, palçığa bənzər məحتəviyyat yazır, həddindən artıq Karaciyə ödün yüklənmiş olduğu, qatlaşmış olduğu və divar qalınlaşmasının olduğu da ultrasəs müayinəsi zamanı aşkarlanır. Belə xəstələrdə ümiyyətlə uzun müddət müalicə almadıqda o qatlaşmış öd getdikdə kalsinatlar birləşərək daşa da çevrilir. Karaciyərin ödün funksiyası daimi orqanizm üçün çox əhəmilidir və nəzarətdə olmalıdır. Əsas bunların əlamətləri verən səbəblər sağ qabırğa altına yada ağrının olması, bəzən küt ağrının, bəzən tutba şəkilli ağrıların olması, xroniki xolisistit və ə, kəskin xolisistitdə bu ağrılar müşahidə oluna bilər. Uzun müddət ötüşsəsinin funksiyası pozulduqda təbii ki, get-getə ağızda acılığın olması, ürəkbulanmanın olması, bəzən öyümələrin səhər-səhər olması kimi müşahidə oluna bilir. Və sonunda bu ıı, bir fəsada yaradır bağırsaqlarda. Bağırsaqlarda həzm prosesi pozulur. Çünki öt turşusu həzmdə iştirak edir. Onun tərkibində olan komponentlər təbii ki, həzmdə iştirak etdiyi üçün ıı, nəcisin normal xarici olmasında çox mühüm rolu var. Amma bəzən insanlar uzun müddət <coughs> difekasiya axınının normal olmaması, qəbizliyin olması Organizmda bir çox fəsatlar yaradır. Qəbizlik özü yaşlı nəsl arasında daha çox yayğındır. Bu da oturaq həyat tərzinin olması, öz kürşəsinin funksiyasının pozulması, gecə tutma şəkillik qaşınmalara qədər gətirib çıxarır ki, bu da öd, e, sinir uclarını qıcıqlandırır və get-getə bu qaşınmalar artır, bəzən dırnaq sıyrıntıları ilə hətta yaralara belə çevrilə bilər və yaralar əmələ gətirir. Umgata ödün funksiyasının pozulması orqanizmda e, həssaslığın artmasına, allergik həssaslığın dəridə səpkilərin yaranmasına, qaşınma, bəzən dəridə tünd ləkələrin əmələ gəlməsində, adətən də qadınlarda e, dəridə xəritə şəkilli ləkələrin əmələ gəlməsi öd pigmentasiyasının demək olar ki, əlamətidir ki, bunu da normal məyəni və məyəliçə almadıqda sonradan daha kəskin ləkələrə, bədən boyu da ləkələrin yaranmasına səbəb, səbəb olur. Mm -hmm. Və dərinin normal olmasında, istənilən dəri xəstəliyində qaraciyərin ödəmin birbaşa rolu var. Mm -hmm. İstər psariyazda, istər vitilikada, istər məsələn məhdə bağırsaq xəstəlikləri olsun, bunların hər birinin dəri xəstəliklərində bütün dəmrovlarda, mm -hmm. lişayda təbii ki kara ciyərin funksiyasının pozulması birbaşa rolu var. Baxın, vitilikə mən deyəndə bəzən insanlar fikirləşir ki, kara ciyərlə nə əlaqəsi? Orqanizmdə tərriyen rəngi olan melamin məhz kara ciyərdə sintezi olunur. Kara ciyərdə sintez olunan melamin pozulursa, təbii ki, vitilikəsi olan xəstələrdə bu daha kəskin görünə bilər və vitamin defosu deyirik və orqanizmdə olan bir çox Məsələn, fəsatların dərinin solğun olması, quruluğun yaranması, avitaminozlarda və bir çox xəstəliklərdə, dərixəstəliklərində qaraciyərin birbaşa rolu var. Ona görə də bütün dəri xəstəliklərində və hətta cibzaların olmasında belə düzdür, yəni dəri səpkələrində ginekolooji xəstəliklərin də rolu var, mədə-bağırsağın da rolu var, ödə və qaraciyərin də rolu var. Bəzən aknelərdə uzun müddət müalicələr aparılan, istər gənclərdə, istər yaşlı nəsildə, məsələn, gəlir xanım 30 yaşı var, 40 yaşı var. Bəzən görsən də hətta 50 yaşında belə üzündə o civzələr yaranır. Bəzən gənələr deyərək uzun müddət müalicə alırlar, amma nəticə ala bilmirlər. Burada mütləq qaraciyərin ödün funksiyası nəzərə alınmalıdır. Və biz illərlə məsələn danışırıq. Bu gün verilişdən öncə də biraz kosmetologiyadan danışdıq. Kaşmir tələbələr bu gün çox dəbdədir. Bəli. Və bu gün daha çox insanlar buna, xanımlar da. Heç deməsəm, xanımlar, bəylər daha çox bu <laughs> stilniyi <çox, gülüyor> təşkil edir. Bəli, stilniyi təşkil edir. Həqiqətən, gələn patsiyentlərdən görürük ki, təbii ki, hər bir kəs görünüşünə, öz bədən quruluşuna, öz dərsinə, saçına, hamısına önəm verir Bəli. və insanlar o qədər buna alüdə olublar ki, Onlar bəzən daxili patologiyaları unutdurlar. İstənilən vurulan mezoterapiya olsun, vitaminləri olsun, istər saç üçün aparılan müalicələr hə. olsun. Baxın, əgər bir şey ki, yerli olaraq biz istəyirik buları, yerli olaraq aparılan müalicələr istənilən nəticəni verməyə bilər. Gedirlər məsəl üz quruluşunu hamımızda indi xanımlarda da, istər bəylərdə də dediyim ki, Kaç mütexəllih vasitələrdən istifadə edirik. İstər inyeksiya olsun, istər aparatlarla vasitəsilə olsun, yerli kremlər, losyonlar olsun, bunlar o nəticəni verə bilmir ona görə ki, onlar müvəqqəti olur. 20 gün, 15 gündən sonra o dərmanın təsiri üzdə itdiyi üçün heç bir parlaqlıq, dərinin şəffaflığı, dəridə olan udurluq yaranmır. Belə deyə də aldadıcı müalicə aldadıcı görünür. O müvəqqətidir. Müvəqqətidir, bəli. Amma daxildən lazım olan sənin vitamin balansın varsa, sənin ödün qaraciyərinin normal fəaliyyəti varsa, bağırsaqların çox-çox böyük rolu var dəridə. Bəli. gündəlik həyat tərzimizdə qəbizlik bütün dərini toksik təsiri olaraq durgunluq yaratmaqda, dəridə olan o yuxudan duran zaman o solğunluq, boğunluq Verecek qabısı olan insanlar hansı proseduru istəyir eləsə, ötküsünün funksiyası, qaraciyərin, mədə bağırsağın funksiyası pozulan insanların xəstə insanlara baxanda biz nə görürük? İlk öncə onun dərisində, üzündə olan o ifadəni biz görürük ki, onlar nə qədər solğun, nə qədər bədbi, nə qədər bunların hamısı daxildən gəlir. Ona görə daxili müalicəni mütləq nəzərə almaq lazımdır. Bağırsaqların fəaliyyəti, qəbizliyin aradan qalxması həm sağlamlığımız üçün, həm də dərimiz üçün, həm saçlarımız üçün çox əhəmiylidir. Baxın, saçlar bu gün biz ə, məsələn saç xəstələrinə bizim öz müalicə metodlarımız var. Nərgiz klinikasında aparılan müalicələr sırf təbii vasitələrlədir. Heç bir kimyasal məsələn dərmanlardan biz çox istifadə, istifadə etmirik. Və bu gün 29-a hazırlıqdı. Bu ekologiya və iqlim bu gün çox gündəm dedi və mən mənim indi bir dənə kitabım var. Sabah verilişlərim birində, də sabahkı verilişimdə elə Azərbaycan və bu Qarabağın florası, faunası adlı kitabdən danışacağam. Bu bizim təbiətimiz, Qarabağın orada olan zəngin dərman bitkiləri mənalı olacaq. Bəli. Və bu gün Yaşıl Dünya naminə olduğu üçün mən bir az da qısa verilişlə çəkibdən kənara çıxarıb daha çox təbii vasitələri vurğulamaq istəyirəm. Təbii vasitələrlə aparılan müalicələrin əvəzinə heç nə vermir. Azərbaycanın gözəl florası var və dərman bitkiləri var. O dərman bitkiləri ki, bu gün dünyada hər il 20-25-ə yaxın dərman bitkisi elmi təbabətə daxil olur. Bu dünyada Dünya statistikasında bu göstərilir və o dərman bitkiləri ki, Azərbaycanın dərman bitkiləri digərdim ki, əvəzsizdir. Bəzən insanlar xaricdən gələn bitkilərə, hər hansı bir firmanın gətirdiyi dərman bitkilərinə daha çox həvəslə yanaşır. Bir şey yaddan çıxarmaq olmaz ki, bizim orqanizmamız təb Azərbaycanın təbiətinə kodlaşıb. Bəli. Azərbaycanda bitən dərman bitkiləri bizimkür daha yetərli və daha effektiv xeyirlidir. Bizim orqanizmamız onu daha yaxşı mənim sir qəbul edir, nəinki xaricdən gələn. Heç bir çindən, Çin, nə bileyim, digər ölkələrdən, bə ölkələrdən, bəli. hər hansı bir ölkədən gələn bitkişil dərmanlar bizə özümüzünkü qədər təyirli ola bilmək. Bir də soruşuram Elad xan, bəs bu bitki, o bitkilərdən istifadə edirsiniz. Müalicələrin çoxsunda bitkilərlə edirsiniz, edirsiniz. Və bunu siz necə müəyyənləşdirirsiniz? Çünki hər bir orqanizm individualdır. Mənə düşə bilər hansısa bitki sizə yox. Onu Təbii ki, siz... baxın, mənim 23-ə yaxın patentim var. O 23 patentin illərin təcrübəsidir. Burdan Allah anam Şəhət xanıma rəhmət eləsin. illərlə, illərlə Nənəm də lohman olub mənim. Xədicə xanım Tovuz, Gəncə zonasında onu yaxşı tanıyırlar. İllər keçdikcə yaşlı nəsil onları tanıyır. Baxın, biz illərlə bu bitkilərin üzərində işləmişik və nənəm lohman olaraq bu bitkiləri istifadə edib. Bu gün mən onları elmi tibabətdə istifadə olunan dərman bitkilərinin patentləşdirmişəm. Elmi sahəsini işləyib və onları məsələn mənim monoqrafiyam var son ıı, aylarda çıxan monoqrafiya o kitabda da dərman bitkilərinin qaraciyər öt qovucu, qovucu, qovucu ıı, bunlar həmin dərman bitkilərinin elmi təbabəbdə hmm. tam elmi işim olaraq sübutudur ki və qaraciyərdə ötdə istifadə olunan Azərbaycanın dərman bitkiləri və bu dərman bitkilərinin iç içərisində ən önəmli olanı da tərpətə ön bitkisidir. Hmm. Və onun qaraciyərdə olan faydalarıdır. Və burda yani bunu nəyə belə qısa vurğulamaq sənim bizim istifadə etdiyimiz dərman bitkiləri hamısı patentləşmiş dərman bitkiləridir ki və öz ixtiram əsasında hazırladığım həmin antidotksin çayımızdır, life'ımızdır, anti-life'imiz var ki, o qaracər ötkifoprotektor, ötkovucu və iltihab əleyhinə olan həmin o çaylar hamısı kapsula şəklində, sirop şəklində bu gün ə istifadə olunur və onlar elmi təbabətdə də istifadə olunan dərman bitkiləridir. Burada mənim onu izah eləmək istəyirəm ki, bu gün bizim Azərbaycanın iqliminə görə bizim dərman bitkilərinin keyfiyyəti başqa dərman ölkələrindən gələndən qat-qat keyfiyyətli və xeyirlidir. Hər bir bitkinin kimyavi tərkibi var, farmakoloji təsiri var. Əgər biz bu gün bunları Düzgün seçimlə istifadə ediriksi qaraciyər öt xəstəliklərində istifadə olunan bizim müalicə üsullarımız çox effektiv və çox gözəl təsirə malikdir. Öt öd qovucu, ödün yuyulması, ödün təmizlənməsi, detoks orqanizmdan bütün toksik maddələrin, şlakların təmizlənmesində bizim istifadə etdiyimiz dərman bitkiləri çox keyfiyyətli və deyərdim ki, Azərbaycanda olan dərman bitkiləridir ki, bu da bizim özümüz üçün daha faydalıdır. Hı -hı. Çünki siz demişkən, orqanizm fərqlidir. Məsələn, Hı -hı. həkimlər əksəriyyəti biz indi dünyada belədir ki, protokol üzrə işlənilir. Bütün xəstəliklərin protokolu var. Amma hər insanın orqanizmi o protokola uymur. Bəli. Bəlkə dediyiniz kimi maliçələr fərlidir. Gedişatı da xəstəliyin fərqlidir. Məsələn, mən həmişə deyirəm On nəfər məsələn qaraciyər od xəstəliyinə müraciət eləyir. Onların hər birində bu gedişat fərqli ola bilər. Saç tökülməsi olsun, parazitar xəstəliklər, məsələn parazitar xəstəliklərin özündə uzun müddət xəstə heç bir parazit hiss etmir bilər. Yani, hiss etmir orqanizmində. Müəyyən müddətdən sonra bir kəskilləşmə olur. Də Deyir də ki, məndə parazit ola bilməz, mən indəkimi heç bir qurtdan əziyyət çəkməmişəm. Hı. Amma orqanizm get-gə də o xəstəliyə öyrəşir və müəyyən müddət də orqanizmin immun sistemi zəifləyən kimi o insanlarda o virusa verə bilər. Parazitar xəstəliklər özü də öz öd yollarında, ödəxarında olan ləmblə, eknokoklar, qaraciyərdə olan ya askaridlər. Askarid özü qaraciyərə qapı venasına qədər gəlir və qapıda Hı -hı. qapı venasından qaraciyərə ötürlərək orada çox güclü toksik təsir yaradır. Hı -hı. Övrələrin Məsələn, məhəttəndən artıq qaşınma, səpkisi olan övrəy ilə olan xəstələr var. Buların əksəriyyətində ləmbliadıdır, məsəl toksakaradır, bəzi xəstələrdə görürsüz ki, askaritlərdir və bu təsir nəticəsində çox güclü allergik toksik təsiri var bu qurtlar. Və qaraciyər yükləndikdə medikamentoz maliçalar olsun, yediğimiz qidalar olsun, bax ə məktəb vaxtıdır da. Bəli. Uşaqların normal qidasının olması çox əhəmilidir. Bəzən valideynlər keyfiyyətsiz qidalar, ıı, fast food yeməkləri, ayaqüstü yeməklər təbii ki, qaraciyərin funksiyasını pozur. Lazım olan vitaminlər orqanizmə sorulmadığı üçün qaraciyər onu depo eləmir. Əgər keyfiyyətsiz qidadırsa, hər hansı bir fast food-dan ıı, istifadə olunduqca Təbii ki, qarajda vitamin balansı zəifliyir, orqanizmin immunitet sistemi zəifliyir. İmmunitet aşağı düşdüyü üçün, immun sistem balans olmadığı üçün, vitaminlər azaldığı üçün elə uşaqlar tez-tez xəstələnməyə meylli olur. Bəli, çox maraqlı danışırsınız. Saatlarla hissə qulağa asmaq olar, amma sağ bizim sağ qısa aramız var. Qısa aradan sonra yenidən studiyadayıq. Belə izləyicilər yenidən studiyadayı. Qonağımız Nərgiz Tip Mərkəsinin baş həkimi, Tip Elmləri doktoru Məlahət Qəhrəmanovadır. Məlahət xan, mənim sizə birbaşa özümün sualı var. Çünki bu mənə birbaşa aiddir. Bəs öt kisəsi olmayan insanlar Aa, çoxdur. çoxdur. Öz onlar nə etsin? Yəni onlar necə qorunsunlar? O birbaşa qaraciyərə təsir edir. O çox gözəl sualdır əki ka səndə indi ki məşki bu sağlamlıq verməmişdi. Ona görə mən deyim ki həqiqətən ödün olmaması orqanizm üçün çox narahatçılıq verən bir vəziyyətdir. Niyə görə? Hı -hı. Çünki öd olmadıqda ödlük götürülür, Bəli. amma axar qalır. Bəli. Axar qaldığı üçün bəzən orada yalançı öd deməlä gəlir. Bəzi elə xəstələr var ki, hətta orada o dediyimiz yalançı öd Or dataşların əmələ gəlməsi belə axarda mümkündür. Mm -hmm. Belə olduğu halda təbii ki, qaraciyər daha çox yüklənir və həzmdə problemlər yarana bilər. Belə insanların əksəriyyətində sonrakı illərdə qəbizliyə meyllilik daha çox olur, mm -hmm. allergik həssaslığın artması daha çox müşahidə olunur, ödə olmayan insanlarda. Biz ödün yeyilmə prosedurundan danışdıq. Belə insanlarda ödün yeyilməsi deyil, biz bunlara deməyolar ki, detokslardan ıı, daha çox istifadə, i̇stifadə edirik. Bəli. Dəridə olan problemlərin əksəriyyətində, məsələn, gələn xəstələrdə biz müşahidə eləyirik. Mən özüm bir az statistikanı çevirəm. Gələn xəstələrdə bəzi şeyləri daha çox ayırd etməyə çalışıram ki, məsələn, bu xəstələrdə məsəl ödə yoxdusa, bunda daha çox bu xəstələrdə nə kimi əlamətləri özünü bürüzə verir? Qəbizliyə meyllilik. Bəzi insanlarda ödə olmayan insanlarda həddindən artıq allergik həssaslığa meyllik və qaracəyər funksiyasında dəyişiliklik, həzm sistemində də bu müşahidə olunur. Yəni ə, əgər bir neçə illərdən sonra mı baş verir? Ə, təbii ki, get-gələ. Bəzən xəstələr var ki, deyir ödəmi kəstim götürdüm, amma yenə həmin vəziyyətdəyəm. Bəzən Hı -hı. əgər daş olarsa, həkim göstərişi varsa, cərrahi əməliyyat göstərişdirsə, bu mütləq olmalıdır. Bəli. Baxın, getgedə kalkulyoz xolisistit, yəni daşlı xolisistit özü getgedə mədə-bağırsaq funksiyasında pozur, qaraciyərində, həzmə də pozur. Əgər kiçə dolu daşdursa, mütləq o götürülməlidir. Bəli. Və baxın, əgər illərlə insan var ki, tez-tez tutmalar, tez-tez müəyyən yan tutma şəklində ağrılar, kürək nahiyəsində ağrının olması amma elə buna görə də heç bir xəstəliyə demək olmaz ki, onda bu xəstəlikdə bu var, amma məndə yoxdur, mən yaxşıyam. Ya onda bu var idi, niyə o xəstəlik onda heç nə eləmədi mənə elə. Hər orqanizmin öz reaksiyası var. İstənilən xəstəlikdə orqanizmda gedən fə patologiyalar fərqli ola bilər. Elə insan var ki, məsələn, dərində səpqisi var, qızartısı var, yağlılığı var, ya problemi var bu dərinin problemi ilə yanaşı Öd kiçə funksiyası normaldır. Bağırsaqların fəaliyyəti normaldır. Amma elə adam da var ki, bağırsaqlarında olan, ödündə olan o problemlər dərisində həmin patologiyalar yarana bilər. Ihı. Yaxşı, bəs bunu biz necə ə, stabil saxlaya bilərik? Stabil saxlamaq ki, üçün, yəni problem yaranmasın. Bəli. Onun üçün təbii ki, siz orqanizmi tez-tez təmizlənməsi, qaraciyərin yüklənməsi düzgün qidalanma olmalıdır. Və bəzən bizdə daha çox pəhrizə meyllilik yaradırlar. Ə, pəhrizə meyllilik yaradırlar, amma o pəhriz əlamı yoxdur. Bəli. Amma düzgün qida rasionu az az hər şeydən təzəc yeyilməlidir həmişə. Az az təzə. Az az təzəc yeyilməlidir. Çünki ödün funksiyası pozulduqda, bayaq dediyim kimi, qəbizliyin yaranması, get-gedə məsələn, durğun həyat tərzi olan insanlarda daha çox qabartılı ola bilər. Və burda Öt kisəsi əgər əməliyyat olunubsa, ildə 2 dəfə ən azından qaraciyər necə deyirik ki, botkin xəstəliyi, sarılıq xəstəliyi keçirən insanlar ildə 2 dəfə ən azı müalicə almalıdır. Öt kisəsi götürülən insanlar da mütləq ıı, ildə 2 dəfə ən azından ödün həmin proseduru, dediyim kimi, orqanizmin təmizlənməsini, normal müalicə alması məsləhətdir. Və Aha. o çöküntü, əgər o bir dəfə əməliyyat olunub daşına Orda təkrarlıq daşı da mələqələblər, çöküntülərdə əmələ gəlir və belə xəstələr təkrar ötküsüsündən əziyyət çəkməməsi üçün normal ildə 2 dəfə yaxşı olar ki, təbii vasitələrlə normal müalicələr alsınlar. Baxın, bu gün həkimlərimiz çox aktivdir. Hər kəs öz üzərində işləməyə çalışır, daha yeniliklər olmasına çalışır. Cavan nəsil özü çox böyük həvəslə konfranslardır, məsələn, məsləhətlərdir, simpoziumlardır, hər kəs iştirak edir və burada hər kəs yeniliyi gətirməyə çalışır. Mən də yazdım ki, bu gün Nərgiz klinikasında ən gözəl aparılan müalicələr təbii vasitələrlədir və Nərgiz klinikasının əsas amalı da təbii vasitələrlə müalicədir və dediyim kimi bütün əvvəlki illərə baxanda bizim məhsullarımızın hamısı tam istehsal olunur və istehsal olunaraq həmin patentlər əsasında Nərgiz klinikasında xəstələrimizə rahatlıqla, demək əvvəl məsəl bitkilə dəmləmələrini çox adam içmək istəmir. Amm indi onlar kapsula halındadır, sirop şəklindədir. Hər kəs onları rahatlıqla içə bilər. Və bu gün xəstəliklərin qarşısını almaq üçün profilaktikaya önəm verilmir. Profilaktika nədir? İnsanlar bəzən görür bir balaca əşi yüngül bir ə o zida məsələn öt qalınlaşması çıxdı. Yəni əbilim hər hansı bir müayinədən elə-belə bir şeyim yoxdur deyərək hə, keçir. Yüngüldü, hə, yox idi, önəm vermis bilər. Amma bəli. onu profilaktik olaraq Hı -hı. o müalicənin qarşısını, o xəstəliyin qarşısını alıb sadə müalicələrlə xəstəliyi ağırlaşdırmaya bilərlər. Hı -hı. Parazitar xəstəliklər mədə-bağırsaq sistemində, öt-qara ciyər sistemində qaçılmazdı. Bu gün qış aylarıdır, viruslardır, bakteriyalardır, parazitlərdir. Bu bizim həyat tərzimizdir. Heç kim deyə bilməz ki, məndə bu gün bu yoxdur, mən özümü yaxşı hiss elirəm, hər şey normaldır. Ola bilər, bu gün normalıq, amma 5 gün sonra, bir ay sonra, 5 gün sonra sağlam qalmamız üçün biz orqanizmamızı qorumalıyıq. Xəstələndikdən sonra aparılan müalicələr effekt vermir. Bəzən xəstə gəlir, qara ciyar öd yüklü bu yaxından məsələn yaşlı nəsillər arasında daha çox rast gəlirik. Mm -hmm. Gəlir ki, bir ayə bu sağalacaq. Siz bizə zəmanət verin ki, bu sağalacaq. Mümkün olmayan bir şeylərdir. Heç bir ölkədə, heç bir tibbi, heç bir sahəsində bu söz yoxdur. Zəmanət, garantin sözü bu gülməli bir şeydir. Mm -hmm. Orqanizm yeyir, qəzir, yaşayırıq, dolanırıq, yaşlaşır. Necə üzümüzdə qırıqlar əmələ gəlir, necə bədənimizdə qoçalma gedirsə gördüyümüz. Bəli, daxildə də orqanlarımızda qoçalmalar gedir. Ona görə də orqanizmin güclü olması üçün düzgün həyat rejimi və düzgün qidalanma və düzgün təbii qidalar. O üçlə dərman içən xəstələr var. Yaşlı nəsildən. Qəbizlik deyərək ə, iltihab ə, işlədici dərmanlardan istifadə edən insanlar var. Öyrəşdi orqanizm Elə sonra heç nə təsir eləmir. Bəli. Onlar bağırsaq florasını pozur və o işlədici dərmanlar bir müddət sonra təsirini itirir və xəstə heç bir rahatçılığı, yürüşlərdir, idmandır, müəyyən məsələn qidaraç sonudur, düzgün istifadə olunan mədə-bağırsaq sistem xəstəliklərində düzgün istifadə olunan müalicə metodları daha tez həzmi yaxşılaşdırmağa yönülüdür malıcılarımız var ki, bu malicilərlə də qəbizliyi aradan qaldırmaq, ötküsəsən funksiyasını bərpa etmək daha effektiv olur. Və insanlar ə, ən çox bu günləri daha çox meyllidir rahatlığa. Yeməkdə də <coughs> belə. Hər şeydə paltaryaan maşınında, qabıqan maşınında, hər şey. Heç kim işini eləmək istəmir. Hər şey rahatdır, amma orqanizm onu qəbul edə bilmir. Orqanizmə hərəkət lazımdır əgər hərəkətsiz olan orqanizm, durğunluğu olan, Bəli. istər limfalarda, istər qan dövranında, istər mədə bağırsaqda hər yerdə o çöküntülər yarana bilər. Ona görə də hərəkət və düzgün qidalanması <coughs> orqanizmin tam sağlam qalmasına və sağlamlaşmasına yönlü gedə bilər. Bəli, hətta ə, fikirləşirəm ki, bayaqdan danışırsınız, insanların çoxsu getdiyicə idmana meyllidilər, idmanla məşğul olurlar. Bunun özü də bir yaxşı əlamətdir. Birbaşa bəli, ə, başdan ayağa kimi buna ə, sağlamlığımıza təsir edir. Gəl biraz da mədədən danışaq. <laughs> Həzm olunmalı dəmdir və artıq Mədə-bağırsaq sistemi bayaq qeyd etdiyim kimi ötdə qaraciyər funksiyasından çox asılıdır. Bəli. Təbii ki, o toksik maddələr dediyimiz o şlaqlar əgər orqanizmə yığılırsa, mədədə həzm prosesi normal deyilsə, bunlar o qədər sıx bir-birinə bağlıdır ki, ona görə bağırsaqların funksiyası, mədə-bağırsaq sistemi bir-biri ilə dediyim kimi sıx ala əla gəlir. Ən çoxda məsələn biz ə, insanlar gəlir, ə, mədə xoraları olur, hə. mədə yaraları olur. Bəzən gəlir, deyir, mədəmdə qıçqırma var, göynəmə var. Bəzən xəstələri yönəldəndə ki, ə, mütləq müayinə olunun. Xəstələr deyir ki, "Yox, mən zontla istəmirəm. Yox, mən ə, məsələn bu gün helikobakteri də çox yayğındır." Və o da mədə divarında, mədə ə, mədədə çox böyük fəsatlar yaradır. Bizdə helikobakterin müayinəsi tam nəfəs testi ilə, ure testi edirik. Nəfəs testi ilə, nəfəs vasitəsilə aparlandı, zontsuz üsulla hər bir kəs o müayinədən rahatlıqla keçə bilər. Almaniyadan gətirilmiş xüsusi aparatımız Hı. var ki, nəfəs testi ilə rahatlıqla helikobakterini müəyyən edə bilərik. Və bundan başqa Yapon e, istehsalı olan Olympus aparatı ilə mədənin e, tam müayinəsi aparılır ki, qida borusu Mədə və bağırsaq bağırsağın funksiyasının tam o ərazə. Baxın, rektaloji muayine və MRT, KT, endoskopiya qədər dəqiq göstərə bilməz. Hmm. Ən dəqiqi mədə-bağırsaq sistemi xəstəliklərinin muayenəsində endoskopiyadır. Hmm. Endoskopik video və disklə yanaşı biz e, tam e, hər tərəfli muayenəni aparırıq, çox da effektiv məsələ müalicə alırıq. Biz onu qeyd etmək istəyirik ki, hətta elə vaxt olub ki, biz həmin mədə-bağırsağa baxan zaman həmin parazitlərin hətta olmasını belə Görmür. müşahidə eləmişik. Onların videoları var bizdə. Yəni bu görüntülər onu deyir ki, həzm sistemi orqanlarının, mədə-bağırsağın müayinəsində endoskopik müayinə daha dəqiq və düzgündür. Bağırsaqlar ə, ən çox məsələn, mədə-bağırsaq sistemi xəstəliklərində insanlar ən çox əziyyət çəkdikləri kalitlərdir. Başa spesifikliklərdə ki, ishala meylli xəstələr var, dizbakteriyozlar var, qəbizliyə meylli insanlar var. Bu xəstəliklərin müalicəsi tam təbii üsullarla Nərgiz klinikasında aparılır. Bizə Nərgiz klinikasında bütün sahələr var. Ginekoloji sahə olsun, androloji olsun, nevropatoloq olsun, istərsə fizioterapiya, kosmetologiya, pediatriya, məsələn, bütün bu deyə olarksa sahələr var ki, Alergologiyada bilirsiniz ki, bizim hörmətli professorumuz Lalə xanım Allahverdiyeva bütün panelləri, ən yeni allergiyaya aid olan panelləri, priktestlərdir, immunoloji müayinələrdir. Buların hamısı, demək olar ki, bütün panellərin müayinəsi Nərgiz klinikasında mövcuddur və istənilən xəstəliklərin müalicəsində tam ə, təbii üsullarla da və konservativ müalicələr də aparılma mümkündür. Biz burda həmişə allergologiyanı vurğulayırıq. Bayaq sadaladığımız bütün bu xəstəliklərin də məsələn mədə reflüksusunun özü güclü allergik reaksiya verə bilər. Helicobacteri özü allergik reaksiya verə bilər. Biz Nərgiz klinikasında həkimlərlə konsultasiya edərək bəzi xəstələri paralel müalicələrdə aparırıq və o xəstələrin ki, məsələn allergoloğu xəstəlikləri var. İmmunoloji, nə asmatiklərdə ağır allergik bronxlar, bronxo pnevmoniya, bunların hamısı təbii ki, başqa yönlü müalicələrdir. Amma mədə-bağırsaq, öt qara ciyərlə bağlı olan xəstələrdə onların müalicəsi parazitar xəstəlik olan allergik hassaslığın yüksəlməsi ilə də aparılan müalicələr tam fərqlidir. Bizdə aparılan müalicələrin əsas üstünlüyü odur ki, biz Konsultasiya edərək bəzi xəstələri paralel müalicəsinə apara bilərik. Məsələn, istər saç tökülməsi olsun, istər dəri xəstəlikləri olsun, mədə-bağırsaq xəstəliyi. Hər hansı bir xəstəliyin müayinə zamanı aşkarlanan patologiyaları hər tərəfli aparırıq ki, o xəstə rahatçılığını tapsın. Bəzən xəstələr gedir, məsələn, mədə-bağırsağı müalicə elir, parazit heç yadına da düşmür. Uzun müddət məcburi qurd xəstəliyi qalır kənarda müalicə aparır mədə bağırsağa. İstənilən nəticə alınır. Və ya elə xəstə var ki, allergiyalı. Uzun müddət allergik ə, xəstəlikdən əziyyət çəkir, övrədən əziyyət çəkir. Onlar nə edir? Ancaq görürsüz ki, antihistamin dərman preparatlarından istifadə edirlər. Allergiyə əleyhinə olan dərmanlardan istifadə edir. Əsas mənbəy qaldığı üçün lazım olan, demək olar ki, müalicəni ala bilmirlər. Müəyyən prosedurlardan istifadə edirlər. Kolono terapiyadır, bağırsaqların yuyulma proseduru, plazmafarezdən istifadə edirlər, azona terapiyadır. Buların hər biri Nərgiz klinikasında var. Amma Nərgiz klinikasında bu bunlar müayinə olunmamış. Bəzən xəstələr gəlir. Bizdə aparılmır müayinə olunmamış. Bəzən xəstələr gəlir bizə deyir ki, mənə dedilər ki, qurdum var, get bağırsaqlarını yuy, sağalacaqsan, keçib gedəcəksən. Elə bir şey yoxdur. Heç bir bağırsaqır müalicə olunmadan yuyulan prosedur effekt vermir. Ona görə də mütləq müalicə olunmalıdır və müalicədən sonra o prosedur tətbiq olunmalıdır. Baxır, bilirsiniz, kolono terapiya bu prosedur özü çox böyük və geniş bir sahədir. Onu düzgün istifadə etdikdə, qəbizlikdə onu uzun müddət istifadə etmək düzgün deyil. Kükə həzmini yaxşılaşdırmaq lazımdır. Öt kisəsinin funksiyasını bərpa etmək lazımdır ki, qəbizliyi aradan qaldırasan. Bağırsaq yumaqla qəbizliyi aradan qaldırmaq bu absurddur, bu düzgün deyil. Heçcürə bu mümkün deyil ki, sən bağırsağı gedib tez-tez imalə etməklə, hər hansı bir kolonoterapi ilə, prosedurla qəbizliyi aradan qaldırmaq bu düzgün üsul deyil. Ona görə ki, bağırsaqların funksiyasının bərpası üçün ömrütlük ötüşəsinin funksiyası, karaciyarın funksiyası bərpa olmalıdır. Ötürsüsü həzmdə iştirak etdiyi üçün ödün funksiyası normal olarsa, təbii ki, bağırsaqların fəaliyyətində də effekt almaq mümkün olur. Düzdür, təmbəl bağırsaq ola bilər, yığın bağırsağın bəzən görürsüz ki, uzun müddət e, peristaltikası zəif olan bağırsaqlar var. Buların hamısını nəzərə alaraq müalicə aparılır və o bağırsağın fəaliyyətini bərpa edirik. Disbakteriozlar, disbakteriozlar klinikamızda digərindən çox mükəmməl müalicə olunur. Disbakteriozlar adətən uzun müddət antibiotik istifadə edən, bəyən dərman preparatları ilə istifadə edən insanlarda bağırsaq florasının pozulmasından yarana bilər. Amma onun da müalicəsini çox effektiv aparırıq ki, bəzi insanlarda ishalın ə, qəbizliklə əvəz olması, tez-tez ya ishal olur ya qəbiz Qəbizliyi olur. Ki, Burada ləmbleyozların da çox böyük rolu var. Naşik bağırsağın funksiyasını pozan bula statisti parazitlərin də çox böyük rolu var. Onu dəqiq diaqnoz etdikdən sonra nəcis həkimləsindən, parazitin müayinəsindən sonra aparılan o diz bakteriyosun müalicəsi çox effektiv nəticə verir. Və mənim, mənim öz xüsusi dəmləmələrim var ki, onunla bağırsaq florasının bərpasını etməklə onu tam 20 gün, 1 ay müddətində Ya vaş, ya vaş elə xəstələrimiz olub, hamiləlik dövründə zobi olan xəstələr olub, tiroidi olan. Bunların hamısında müştəfələrlə bunlar illərin təcrübəsidir. Mən 43 il stajım var. Bəli. Bu 43 il ərzində nə qədər praktik ə, həkim olursan, o qədər xəstə gördükcə daha mükəmməl olur. Yeganə deyim ki, profissiyadır, sənətdir ki, ə, həkim get-gedə müdrikləşir. Bəli. Giz ki təcrübə yığır. Bu yerdə deyimdir, deyim, deyim, təkrar bilin anasıdır. Təkrar <laughs> xəstəliklər, təkrar xəstələr <laughs> və mükəmməl olur. Bəli. bəli. Ona görə ə, ümumiyyətlə orqanizmdə olan patologiyaları nəzərə aldıqda, onları daha çox çalışmaq lazımdır ki, düzgün diaqnostika, xəstələr müayinələrdən yayınır, diaqnostikadan yayınır. Çalışırlar ki, elə kimisə reseptləndirən qonşunun, kimisə məsləhətindən kimsə Heç o xəstəlikdən anlayışı olmayan, hansısə nəyisə eşidən, hardasə nəyisə gördülər, sosial şəbəkədə kimsə nəyisə qarışdırdığı içdi. Hər orqanizm fərqlidir. Səndə bəlkə elə bir xəstəlik var ki, o içdiyinsə səndə mədə qan axması verə bilər, yara xora ola bilər, çox şey ola bilər. Yəni hər kəsin içdiyi, hər kəsin tövsiyəsi istifadə etmək olmaz. Həkim məsləhəti olmadan bu şeyləri eləmək organizmə zərərdən başqa bir şey gətirmir. O qədər xəstələr gəlir ki, öz başına parazitə aid dərmanlar içib öz başına hazırladığı eliksirlər, öz başlarına hazırladığı, hansısa kitaptan oxuduq, hansısa orqanizmin müayinəsi, Hı -hı. dəqiq diaqnozu olmadığı halda heç bir müalicə effekt verməsə. Xəstə gəlir, saçı tökülür. Deyirsən ki, məsələ müayinə olunmalısan. Deyir, yoxsa saçıma bir şey və çəkim, o mənə lazım deyil. Onda nəşəş tökülməsi olan xəstə gələ bilər. Onun da fərqli səbəbdən tökülə bilər. Kiminsə internetdə gördüyünüz, sosial şəbəkələrdə gördüyünüz, aldığınız, istifadə etdiyiniz şeylər sifek şey verməyəcək. Ona görə də gəlirsiz, deyirsiniz ki, bunu elədim, onu elədim. Normal bir müayinəsi yoxdur. Bəli. Ən azından sən bir orqanizmini tanı. Həkimin qarşısında oturur, deyir ki, mənə nəsə yaz gedib. Həkim onun üzünə baxıb nəsə yazmalıdır. Onlaynəsiz olunma müalicədə sonra da şikayət eləyirlər ki, biz getdik, yaxşı müalicə almadıq. Gəlirlər mənim yanımda o qədər gəlirlər, danışırlar. Deyirəm hansı müayinəni eləmiş? Müayinə eləməmişəm, həkim üzümə baxdı dedi. Halbuki həkimin günahı deyil. Xəstə özü müayinəyə getmir, istəmir. amma həmişə həkimi günahlandırır. <coughs> Bu baxımdan da insanlar öz sağlamlığını düşünən insan ilk növbədə düzgün diaqnoza, düzgün müayinəyə getməlidir və müayinə olunduqdan sonra müalicə almalıdır. Ona görə də hər şey fərldir və insanlar uzun müddət məsələn bayaq qeyd elədiyim kimi mədə bağırsaqdan əziyyət çəkir, amma bir dəfə paraziti yoxlamır. Parazit özü mədə bağırsağı da pozur, allergik həssaslığı da artırır. Bəzən görürsüz ki, allergik həssaslığı olan insanlar plazma varyezi eləyir. Plasmaferez Plazma, nədir? Çox vaxt qoyloru desək, belə insanlara daha aydın olması üçün qanın yuyulmasıdır. <coughs> Gedir qanını yuduzdurur. 3 dəfə qanımı yudurdum, doktor, amma bu allergiyə məndən keçmədi. Bu qaşınma, qızartı məndən keçmə. Təbii ki, keçməyəcək. Əgər sənin mədə-bağırsağın problemi varsa, qəbizliyin varsa, ötkəsəsinin funksiyası normal deyilsə, sənin qurdun varsa, 1 ay 10 gün sonra həmin o toksik maddələr qana sorulur və o qana sorulduğu üçün təkrar yenə də həmin xəstəlik öz işini görür. Ona görə qanın yuyulması ilə önəmli daxili müalicə çox-çox əhəmiyyətlidir. Bəli, mənim elə gəlir ki, dolğun danışdınız. Tamaşaçılarımız da bizi izlədilər. Yəqin ki, nəticədə çıxardınız. Gəlin özümüz özümüzün canının qədrini bilək. Özümüz özümüzü qoruyaq. Yaşamaq gözəldir deyirik. Yaşamaq nə zaman gözəldir? Sağlam olar kən. Sağollaşırıq. Sağ olun, sağlamlıqla qalın. Sabah görüşmək ümidi ilə.